Hamıya salamlar dostlar, kanalıma xoş gəlmisiniz. Uzun zamandır bilirəm ki, bu videonu gözləyirsiniz və bu günləri mənə həqiqətən də Instagram üzərindən, YouTube-da rəylərə də çox gəldi ki, artıq paylaşın, Instagram necə pul qazanmaq olar, Instagram nə idi, Temuda necə pul qazanmaq olar, o pul necə istifadə etmək olar, influencer proqramı nədir, affiliate siyasəti nədir, bu cür məlumatları bizimlə də bölüşün deyə çoxlu rəylər gəldi mənə və mesajlar gəldi və düşündüm ki, artıq bunu sizlərlə paylaşmalıyam. Bu arada burada mənim yəni balaca pisiyim var. Balaca özü böyüyüm. Bu da bizim bunamızda imkan vermir mənə heç vaxt videolarda. Amma siz bunu sevirsiniz, onu bilirəm. Videonun sonuna qədər izləyin. Bildiyim hər bir şey haqqında sizə məlumat verəcəm. Çoxları həmişə mənə ona görə deyir ki, Əzizə xanım, siz paxıllıq eləmirsiniz, hər şeyi bölüşürsünüz bizlə. Açığı, mənə Instagramdan bu pul qazanmaqla bağlı yazan xanımların demək olar ki, çoxuna mən cavab vermişəm. Sadəcə olaraq çatdıra bilmirəm cavab yazmağı. Ona görə də dedim ki, bu videonu paylaşım ki, hamı yararlana bilsin bundan, bu prosesdən. Bu arada dostlar, zəhmətimi, əziyyətimi qiymətləndirib kanalıma abunə olduğunuz üçün, videolarımı bəyəndiyiniz üçün sizə dərin minnətdarlığımı bildirirəm. Əvvəla bir dənə sizə məlumat verim özüm haqqında, mən bunu necə elədim. Buradan bir xanıma təşəkkürümü bildirirəm. Ümid edirəm ki, bu videonu hal-hazırda izləyir. Mən Temu haqqında artıq videolar paylaşırdım, amma Temunun bu affiliate proqramı, bu influencer proqramı haqqında məlumatlı deyildim. Sağ olsun bir xanım izləyicim, mənə Instagramdan yazdı ki, bəs Əzizə xanım, siz YouTube-da videolar paylaşırsınız. Onda videom, ilk videom 60 min izlənmişdi. İndi deyəsən 190 mindir, yanımda deyil. 60 min artıq insan onu izləmişdi və mən bu prosesi eləməmişdim, təsəvvür edirsiniz. Və görürdüm ki, cəmaat öz kodlarını falan paylaşır. Amma heç başa düşmürdüm ki, yəni o kodları niyə paylaşırlar? Heç maraqlana da bilmirdim, vaxtım da yox idi. Çünki öz şəxsi həyatımla əlaqədar həqiqətən də proqramım yüklüdür. Sonra bu xanım mən yazandan sonra ki, belə-belə, xanıma həqiqətən təşəkkürümü bildirirəm bir daha. Mən də araşdırdım ki, yəni bu necə olur? Sonra gördüm ki, deməli, siz kodları paylaşmaqla öz şəxsi kodunuz olur. Affiliate proqramını aktiv edirsiniz. Sonra sizin o kodunuzu paylaşırsınız istənilən sosial bir şəbəkənizdə və burada bir şeyim qaçır, üzr istəyirəm. Və siz onu paylaşandan sonra o koddan istifadə edən şəxslərdən müəyyən bir komissiya haqqı alırsınız. Əgər siz yeni bir istifadəçi qazandırırsınızsa, ondan 10 manat əldə edirsiniz və eyni zamanda o qazandırdığınız istifadəçilər alış-veriş eləyəndə də onlardan da 10-30% komissiya haqqı sizin balansınıza yatır. Sizin kodunuzdan istifadə edən şəxs 24 saat ərzində səhv etmirəmsə, bu prosesi icra eləmək deməlidir ki, yəni alış-veriş eləməlidir ki, sizə belə deyim, balansınıza pul gələ bilsin, komissiya olaraq pul gələ bilsin. Amma mən özünüz də görərsiniz ki, heç bir videomda sizə deməmişəm ki, mütləq 24 saat ərzində şey eləyin, alış-veriş eləyin. Yəni, özünüz bilərsiniz, yəni özləri bilər, kim istəyirsə eləsin, kim istəyirsə eləməsin. Yəni, mən heç vaxt onun, necə deyim, hərisi olmamışam, belə izah edeyim sizə. Və əsas qaydaları deyim sizə, hal-hazırdakı dönəmə qədər, belə deyim, ayın 18-inə qədər hələ ki, bu qaydalar aktivdir. Ayın 18-indən sonra hansı qaydalar gələcək, mən hələ ki, o haqda məlumatlı deyiləm. Hal-hazırda necədir? İstənilən ölçüdə olan sosial medianızı, amma hal-hazırda tövsiyə edirəm ki, ən böyük, belə deyim, izləyicisi olan sosial media hesabınız hansıdırsa, məsələn, TikTok-da 10 min izləyiciniz var, Instagram-da 1000 izləyiciniz var, TikTok-u bağlamağınız daha çox tövsiyə edirəm. Çünki yenə qeyd edirəm ki, siyasət dəyişəcək, bu mesaj hamıya gəlib, sizə də gəlib 100% əgər affiliate proqramından yararlanırsınızsa, 18-dən sonra kodlarınız deaktiv olunacaq və siz əgər müəyyən bir şərtləri olacaq, o şərtlərə cavab versəz, siz yenə bu belə deyim, affiliate proqramından yararlana biləcəksiniz. İndi sizə praktiki olaraq göstərəcəm, bu proqramı necə aktiv eləmək lazımdır, necə pul qazanmaq lazımdır və ən belə deyim, primitivini sizə deyim, sonra isə baxarsınız. Aşağıda yerləşdirdiyim linkdən istifadə edəcəksiniz və aşağıda yerləşdirdiyim koddan istifadə edə bilərsiniz. Linkdən də istifadə edib keçid edə bilərsiniz. Eyni zamanda o koddan, o SEC ilə başlayan o kodunuzdan istifadə edirsiniz, yazırsınız, deməli, axtarış bölməsində Temuda. Axtarış bölməsində yazan kimi affiliate proqramı çıxır. Deməli, dostlar, aşağı yerləşdirdiyim, komment bölməsində yerləşdirdiyim linkə daxil oluruq.
Burada istədiyinizi basa bilərsiniz. Mən default browser app-ı basıram. Google-a burada keçid edir. Buradan daha sonra belə aşağı gəlirsiniz. Biraz yuxarı eləyəndə, baxın, orada gəlir go. Yəni ki, temanın özünə keçid edirsiniz bundan. Gəldik, keçdik bu hissəyə. Bu hissə nə deməkdir? Buradan biz pul qazanacağıq. Birinci növbədə biz hər hansı bir Instagram və yaxud da TikTok hesabımızı bura bağlamalıyıq. Baxın, daha çox mənfəət əldə etmək üçün səlahiyyət verirsən, icazə verinə tıklayırıq. Buradan hansı sosial platformalarımızdan keçid etmək istəyiriksə, onu basırıq. Təsdiq edirəm. Məsələn, mən TikTok hesabından tutalım ki, bura keçid etmək istəyirəm. Və yaxud da Instagramdan da edə bilərsiniz. YouTube kanalınız varsa, YouTube kanalından da edə bilərsiniz. Heç bir fərqi yoxdur. Gəlin TikTok hesabından edək. Təsdiq etmək üçün linki kopyala. Buna bastım. Kopyaladım. İcazəni tamamlamaq üçün adımlara əməl edin. Baxın, linki kopyala deyir, browser aç, linki yapışdır, icazə verməyə razılıq ver, kredit əldə etmək üçün Temu tətbiqinə qayıdın. Kopyalayıram, kopyaladım, indi keçid edirəm. Browserdə bunu yerləşdirirəm və axtarışa verirəm. Mən şəxsi e-mailim görünməsin deyə burada göstərmirəm, amma mən buradan TikTok hesabıma giriş edirəm. Buradan artıq biz qoşulduq Temuya, görürsünüz buradan yazılıb, hər bir şeyimiz qoşuldu, continue-nu basırıq və click to continue-nu yenidən basırıq, open edirik, Temuya keçid edirik. Bu, Temunun influencer proqramıdır, uğurlu olduğu qeyd olunur, yəni biz artıq bu proqrama qoşulmuş oluruq. Baxın. Artıq siz qoşulmuşsunuz bu hissədə. Deməli, dostlar, burada necə qazanırıq? Aşağı düşürəm. Baxın, dəvət olunanlar əldə edə bilərlər. Bu hissədə görürsünüz nədir? Kimi dəvət edirsinizsə, bu linkdən istifadə edirsə, 400 manatlıq kupon əldə edə bilir və eyni zamanda 30%-lik də endirim əldə edə bilir. Yəni, əvvəllər ancaq bu ikisi var idi, 400 manatlıq kuponu idi, bir də 30% endirim idi. İndi hal-hazırda eksklusiv fürsətdə yaranıb, baxın, bu hissədə. Bu da nə deməkdir? Elə məhsullar olur ki, sırf sizin linkinizdən istifadə edərək, burada çox, belə deyim, qiyməti aşağı olan məhsulları əldə edə bilirlər. Bunun nə dərəcədə doğru olub-olmadığını hələ ki yoxlamamışam, ona görə sizə deyə bilməyəcəm. Amma siz gəlirsiniz, ən əsas məqam nədir? Siz gəlirsiniz, baxın, bu endirim hissəsindən vurursunuz, bu kodu kopyalayırsınız və göndərirsiniz dostlarınıza və yaxud da ki sosial media hesablarınızda paylaşırsınız. Eyni zamanda linki də paylaşa bilərsiniz, kodu da hər ikisindən də istifadə edəndə heç Temu proqramını yazmamış şəxslər sizə 10 manat qazandırırlar və eyni zamanda alış-veriş edən şəxslər də sizin linkinizdən istifadə edərək və yaxud da ki 30%-lik həmin kodunuzdan istifadə edərək 10%-30% arası komissiya haqqını sizə qazandırırlar. Baxın belə. Daha sonra isə baxın burada da görəcəksiniz. İndi geri götürmək mümkün deyil, çünki daha çox yükləmək mükafatı qazanmaq üçün paylaşın. Hə. İndi mümkün deyil. Çıxartmaq üçün minimum 30 manat olmalıdır ki, siz buradan pul çıxara bilərsiniz. Çıxarmaq da deyəndə ya kredit hesabınıza gələcək pul, yəni siz o puldan sadəcə olaraq alış-veriş zamanı istifadə edəcəksiniz, ya da ki PayPal vasitəsilə öz pulunuzu çıxara bilərsiniz. Bu sistem necə işləyir? Siz kodunuzu paylaşırsınız. Kodunuzu paylaşandan sonra kim ki sizin kodunuzdan istifadə edir, onların müəyyən məbləğləri gəlir toplanır sizin bəkləmədə olan statusunda olan hissəyə, yəni gözləmədə olan pula. Gözləmədə olan pulu istifadə edə bilmirsiniz heç bir şəkildə. Yəni nə alış-veriş edə bilərsiniz, nə onu çıxara bilərsiniz və s. heç nə eləmək olmur. Amma gözləmədə olan pul gəlir düşür mövcuddur hissəsinə, yəni yuxarıda yazılan mövcuddur hissəsinə düşəndə artıq siz o pulu ya PayPal hesabından çıxara bilirsiniz, çox kütləyə çata bilsə sizin kodlarınız, sizə həqiqətən də normal bir məbləğlər gələ bilir. Məsələn, mən açığı əvvəl-əvvəl heç belə şeylər çox da inanmırdım, nə yalan deyim də, yəni tipik Azərbaycan düşüncəsi, niyə görə məsələn mənə tolum ki Temudan
200-300 manat gəlsin, necə olacaq? O, heç, yəni o gəlsə də necə onu istifadə edəcəm? Yəni mənim düşüncəm belə idi, açığını deyim sizə. Amma ki, dedim, okey, qoy sınayım, görüm nə olur. Kodumu sizlərlə paylaşandan sonra gördüm orada ki, məndə müəyyən məbləğlər yığılır. Yığılsa da deyirdim, görəsən hələ buna alış-veriş eləmək olar. İlk dəfə olaraq, yadınızda da digər videolarımda, kargo açılımı videolarımda sizə deyirdim ki, bir mətbəx əşyası sifariş eləmişəm, böyük bir mətbəx əşyası. Baxın, o mətbəx əşyasını mən tamamilə pulsuz bir şəkildə sifariş eləmişəm, tamamilə. Yəni ki, orada qazandığım məbləğlər hesabına, yəni mən özüm cibimdə heç bir şey ödəməmişəm, sadəcə olaraq Temuda nə qazanmışam isə onun hesabına, onu da qeyd edeyim sizə deyim, yəni tam səmimi olaraq, 144 manatlıq kofe maşını sifariş eləmişəm, yəni belə bir böyük bir kofe maşını idi. Çox da qəşəng idi. Bu arada sadəcə vaxtım olmadığına görə onu sizlərlə hal-hazırda çəkib paylaşa bilmirəm. Amma əgər siz istəyirsinizsə ki, kofe maşını bəyəndiyi, bəyənmədiyi, ümumiyyətlə hansı markadır və s. bu kimi şeylərdən maraqlanırsınızsa, mütləq şəkildə rəy bölməsini yazın. Mən çalışacağım ki, bu həftə sonu sizlər üçün o videonu çəkə bilim. Mən yəni kofe maşınım tam pulsuz şəkildə mənə gəldi bu affiliate proqramı sayəsində. Ona görə deyirəm ki, mən yararlanmışam. Siz deyirəm ki, sizlər də yararlanasınız. Necə ki, mən yararlanıram. Bir çoxlarda belə 3 gün öncəyə qədər Temudan pulu çəkmək olmurdu. Ancaq alış-veriş edirdi. Necə ki, mən də məsələn müəyyən qədər kiçik bir məbləğ yığıldı və mən o məbləğlə 144 manatlıq o dediyim kofe maşınını aldım. Amma hal-hazırda siz o pulu oradan çəkə bilərsiniz. Amma təəssüflər olsun ki, bunun hələ ki bir dənə yolu var. O da ki, PayPal-dır. Amma təəssüflər olsun ki, Azərbaycanda PayPal işləmir və işləyir. Bilirsiniz necə? Biz pul göndərə bilirik, amma pul qəbul edə bilmirik, pul çıxarda bilmirik hər hansı bir platformadan. O hissəsi ilə bağlı əgər sizin bir fikriniz varsa, zəhmət olmasa, rəy bölməsində yazmağı unutmayın ki, hamı yararlansın. Bəlkə də kimlərsə bilir bu PayPal necə eləmək olar ki, pulu oradan götürmək olar, yəni öz kartımıza atmaq olar. Əgər bilirsinizsə, digərlərinə də yardım olmağı unutmayın. Belə dostlar, bura qədər izlədiyiniz üçün sizə çox təşəkkür edirəm. Bu növ faydalı videoların davamını görməyə üçün kanalıma abunə olmağı unutmayın. Sizləri sevirəm. Sevgi ilə qalın. Hələlik!